Sevda xanımla görüşüləcək bizim psixologlarımızda və biz istəyirik ki, bugün, yaxşı, mən baxdım indi arxivə yeri gəlmişkən, qız gözəl xanım, qız qəşək xanım, biz arxivə baxdıq, siz həqiqətən də orada demişsiniz, nəvələrimi göstərməyin mənə. Yəni, sonra cəmaat baxmayanlar da deyər ki, Amil belə dirəşib, öz də amma deyir ki, həycanlı olmuşam. Deməm sənə, gətirim, göstərim. Deyirmişsən, indi baxdım ki, deyirsiniz ki, mən nəvələrimi görmək istəyirəm. O vaxt artıq getmişdi, orada oturmuşam. Yaxşı, nəysə, bunu keçdi həycana bax. Amma həycanla heç bir əlaqəsi yoxdur. Bir məsələni eşitdim. Bəs oğlun evlidir, deyir, kət cəmatı zəng edir. Rusiyada da yaşayır, deyir. Gelir, gəlir daha doğrusu. Evlənməyib, düzün deyir, bax, kət cəmatı baxır ha. 15 yaşlı qızla. Mikrofona de görüm. Allaha and olsun, yalandır. Evlənməyib. Yox. Bir bununla evlənib. Rəsmidən getmir, ha, qeyri rəsmi. Yox, yox. Demirəm, 13 gün biri ilə evlənib, ona bir dənə oğlu olub. 13 günə bir oğlu olub. Ay, cəmat 5-6 ay yaşayır sənə. 15 yaş yoxdur. Başına dönüm, 30 yaş, neçə yaş vardır. İndi o uşağa da aliment ödəyir. 13 gün evli qaldı. Hə, ona aliment ödəyirəm. Çünki o, bunun kimi... Təzə evləndiyi ilə evlənəndə bu köhnə gəldi, qoymadı onlar evlənsinlər, o çıxdı, getdi. 13 günə həm bununla yaşadı, həm onunla yaşadı, təzə ilə köhnə ilə. Yox, o, bir dəqiqə qarışdırmayaq. Sevda gəlmişdi, getdi, təzədən qayıtdı ha. Qayıtdı, bir uşağı da oldu, sonra gedəndən sonra evlənirdi oğlun. Sevda acıq elib getmişdi ha, sonra qayıdır ha. Qayıdır, təzədən yenə də gedir də bu axırıncı gedişi. Ondan sonra oğlun evlənib, yoxsa o ortada evlənmişdi? Uşaq olanda evləndi, getdi bu. 9 ay idi bu gedmişdi, 1 ilə gəldi. 1 ildən sonra mənim bacım Rusiyadadır. Rusiyadan gələndə dedim, bacı, bu 1 ildə subaydı, mı evləndir yine. Haa, ortada evlənib, yox, bəli. Evləndirdi, bacım dedi ki, bizim yanımızda biri var, o evləndirdi. Eşidirsən? Evləndirdi, evləndirəndən sonra 13 gün qaldı, sonra bacım dedi ki, Rusiyaya gedirəm. Elə verginə bacı, bunlar da aparım oraya. Dedim, aparırsan apar. Getdilər oraya, bir ay qalmışdılar orada, bir iki ay qalmışdılar, bir də bu gəldi ki... Yəni, cəmaat deyir ki, bu dəqiqədə evlidir, deyənlər var. Yox, evlidir, yalan deyirlər. Subaydı. Yox, yox, yalan deyirlər. Elə oradan da gəldi, oradan gələndə gəldi, uşaqlar mənim yanımda idi. Uşaqlar gəldi, gəlin o uşaqların üzünə baxmadı, bir dənə o gəlini mən niyə saxlamadım? Hətta mən yox ha, oğlum özü saxlamadı. Dedi, sən axır gəlişin, axır danışığın olsun bu balalarla, axır danışığın olsun anona. Sən niyə bu uşaq? Dedim, sən gələndə qızım, bilirdin ki, bunun uşaqları var. Sən əgərləri sahibə deyirsən ki... Ona da siz deyirsən, nəsə barmaq eləmişsiniz, çıxıb gedir, yoxsa... Onu mən elədim. Sən cəmaat, yox, nə yaxşı da etiraf edir, amma... Yox, mən etiraf edirəm, nəyə qorxmuram, gülətmək. Deyir, nəvələrim mən münasibətdə. Çünki nəvələrimi o qəbul eləmədi, mən o gedib gətirəndə dedim ki, nəvələrim var. Bir ağa bir şey olaraq başa salardınız, bu dəqiqə 13 günə yola düşməyə saldınız. Başa düşmədi, dedi, Allah sən anı öldürsün, Allah sən oğluna axırıncı danışığı eləsin. Mən də dedim, eyb yox, mən ölməyə razıyam, amma mən bu uşağıma, çünki anasız bu uşağım, ma demək mən götürmürəm. Mən də zəng elədim, əmsigil, anasigil, başigil, gəldi, götdü, apardı. Allah Allah. Yaxşı eləyib. Görsünüz, düz deyil, Bahir müəllim, ağ bir səhlik də qalmayıb. Amma onu qarışmaq olmasın, normal şəkildə bəlkə axsaqqallar yığılardı. 13 günün gəlini də deyir, bir ay içində gəlin bir az adaptasiya olana kimi çox psixologiya deyir. Özü Aminin gəlini, Qəşək xanım, bir dəqiqə. Hədə, indi yaxşı da onlar... Qəşək xanım, bir dəqiqə. 13 günün gəlini 13 gündə bir uşaq dünyaya gətirə bilirsə, evləndiyi kişinin evlatları olduğunu bilməli idi. Bu evlatlara qarşı, bu öyküylüyü dərhal göstərməzdi. Təbii ki, o da nənədir, deyil, mən səni gətirəndə bilirdin ki, mənim oğlumun uşaqları var. Düz deyil, Rəsmə, mən təsdiq edirəm. O deyil, gəlin orada təzən düzələsi deyildi ki, nə bir çəliyi eləsin ona. Aydındır, aydındır, hər halda bu gün istəyin nədir? Yaxşı, dəyişdik, dayı nəvələr görmək, onsuz da problem deyil, Sevda zəng eləyib. Sevda xəttədir, yoxsa ehtiyac yoxdur. Özüm danışacağım, görməyə deyib problem deyil, amma müəllim, götürün, gəlin, görsünlər, laf bizdə gələr, çay da içərlər kənarda, efirdə yox. Bu gün nədir istəyin? Mən də o deyirəm. Mən evlənə saxlamışam, o da həmən evlə saxladığımın haqqın alimentin istəmirəm. Verməsən. Uşaq mardan işləyir. Anarı xan söz danışdı da.
15 yıldır saxlayıram ay Amil. Qəşəng xanım, mənə bax. Sən bu yerinə çat da, başa gör, nə olar araşdır. Mən ona görə gəlmişəm ki, sən bu araşdırasan. Qəşəng xanım, mənə bax, mən araşdırıram onu. O jurnalistdir. Biz jurnalist olaraq araşdıracağıq. Məhəbbə xanım, niyə mənim araşdırmalarıma nə olur? Araşdır. Sadəcə o xanımın dedikləri, vallahi mən jurnalist olaraq çox vəkildən, çox müstəntiqdən, hətta bəzən də çox hüquq mühafizə orqanlarından çox şey yaxşı araşdırmışam. Susuram onda. Amma qaldı bu məsələyə, bu söhbət deyir nəyə araşdır. O sadəcə bilirsiniz ki, bizim mətbəxtə yoxdur. Yəni biz ona qoymuruq, icazə vermirik. Yox, lap icazə versək belə. İstəyirsən sən oğlu da biabır eləmək, istəyirsən özünüzü də biabır eləmək, başqa verilişlər var, gedin. Amma o söhbətlər burada olmayacaq. Siz başqa şey deyirsiniz, mənə bax, deyirsiniz ki, uşaqlara mən baxmışam, mənə heç nə ödəməyiblər, ha? Ay xanım, bizim qanunda nə varsa, ondan danışaq. Qanunda nənə baba, həm də siz pul qazanan nənə, sağlam nənə, uşaqlar... Onlar qalanda pul qazanmırdım, onları mən pul qazanmağa geçsəydim, onları kim saxlayırdı? Ataları sağ idi mi? Ata var idi mi? Ata, onları dünyaya gətirən kişi. Ata işləyir. Ata işləyir ki, xeylağıdır. Ata gətirdiyi pulla saxlamışsan, elə deyilmi? Bəli. Aysalın, bu mütləq deyil ki, ananın pulunla saxlanaydı. Yox, ata da var. Sizdən ayrı qalırdı. Yox, bizim qanunda var, deyil. Uşağa nənə baxırsa, ata tərəf baxırsa, ana verməlidir. Gəlin, sualı bu cür verək Məhəbbət xanıma. Məhəbbət xanım, bir dəqiqə. Əgər laf belə deyək, nənə yox. Ata uşağa baxır. 3 ildən sonra belə bir barışıq olur, təzən bu dəfə xanım aliment istəyir. Hüququ varmı vətəndaşın o keçmiş ilə görə aliment tələb etsin? Keçən 3 il istəyir, 10 il keçsə belə, keçmiş 3 ilin alimentini ala bilər, tələb edə bilər. Ona biz yazıb göndərə bilərik. Bəlkə çevdə deyəcək, gəl, başa-baş dəyişirəm, 1 il deyil. Nəyə? Nəyə? Alimenti. Haradan, harada yazılmışdı ki, bu nənə və yaxud da ki, oğla qadın aliment ödəməlidir. Məhkəmənin qərarı var belə şey. Hə, yox. Mən sualımı o cür verdim ki, indi gedib onu edin. Yox, məhkəmənin qərarı yox. Sualım o idi Məhəbbət xanım ki, yəni indi ata gedib müraciət edə bilərmi? Bax, sübutları falan üçün baxmışam. Xeyr, deyə bilməz. Çünki qadın boşananda da aliment istəməyib ondan. Sadəcə uşaqlar ona verilib, sonra bir yerdə yaşayıb... Vermişəm alimenti, boşananda vermişəm, boşuna dönüm. Və sonra bir yerdə yaşadıq. Sonra uşaqlar gəlbət düşsümə, Qəşəng xanım, o bəyək dedi ki, qız, biz barışdıq, mən aliment zat istəmədim. Özü danışığına fikir deyirdinizmi? Ödəmişəm. Nəyə göndərmişsiniz, mən bilmirəm. Deyirdi, biz barışıq. Uşaqlar sizdə qala-qala necə ödüyürdünüz ki? Yox, 10 yanındakı getdi qaldı, 7-8 ay qaldı 10 yanında. Onda mən ödəmişəm. Sonra o özü gəldi, oğlumla barışdı, barışanda getdi imtina ərzəsi yazı ki, mən istəmirəm. Bəli, icraçıya gedi və yazmalı idi ki, biz barışmışıq. Vəssalam. Heç kəsən indi aliment istəyə bilməz. Bu mümkündür, amma qadın... İndi əgər məhkəməyə verirsə aliment istəməyə, məhkəmə alimenti təyin edəcəkdir. İndi az ödəyəcək, çox ödəyəcək, necə olacaq, onu artıq oradakı maddi vəziyyət bildirəcək. Məhkəmənin işi sadəcə 3 uşağın 3-ünə də aliment müəyyən etməkdir. Başqa bir şey yoxdur burada. Görüş. İstəmirsən? Bəs nəvədən ötürü cəmatın 13 günlük qızını qaytardın? O nəvələri 15 mən saxlamışamsa, onlar mənə dəyər vermirsə, mən də onları dəyərsiz edirəm. Qəşəng xanım, heç bu günə qədər nəvə üçün. Nə olur olsun nəvə deyib bu. Qəşəng xanım, elə deyil. Bu günə qədər, sizə barış demirəm, görüş də demirəm. Ən dəyərsiz əmək nənə babanın nəvəyə çəkdiyi zəhmətdir. Bunu hamımız fakt olaraq bilirik. Ona görə də nəyə sən özümü öldürüb, görüşmür, görüşməsin. Böyüyüb dərk edib, özü gəlib sənlə görüşəcəksə... Böyüyüb də 16 yaşları var, 15. Məhəbbət xanım, sən başa dönərəm. Allah eləməsin. O deyirəm ki, deyim başa dönəm, amma danışığım belədir. Mənə evimizdə də gedirəm. Gəlinə söz atır, inanırsınız. Yaxşı deyir, elə gəlinə söz atılmalıdır. Yəni, Məhəbbət xanım, sən xaş edirəm, sən araşdır qonumdan, qonşudan, qaldığım yer kirayədən. Xaş edirəm, yalvarıram ki, araşdır ki, həqiqətən o uşaqları mən saxlamışam. Qəşəng xanım. Necə saxlamışam? Qəşəng xanım, müharibə nəymiş, məhkəmədə heç bir predmeti olmuyor. Yox, ona görə demirəm. O, biri araşdıracaq, onu öz edirəm. Ona görə demirəm, o deyir ki, mən bir ay saxlayıb, iki ay saxlayıb. Sabah deyəcəm, artıq zəhinlər var onunla bağlı. Vəkil olaraq sizin dediyinizə %100, %10% inanıram. Amma o inanç sənə heç nə vermir ki. Məhkəmiyə o lazım deyil. Məhkəmiyə dədə ana lazımdır, nənə yox.
Məhkəmə o lazım. Ata saxlayıb da, ata evlənməyib oturub saxlayıb onları. Nə edir? İndi dəyərsiz indi ata borcu idi. Onların da oğul kimi, qız kimi də borcudur ki, ata bir dəfə yığıb zəngiləyib danışaq. Nətər danışmır. Dəyərsizdir də, əgərlər onlar dəyərsizdir. Ay Dəşən xanım. Məhkəmə 15-16 yaşında oğlana deyə bilməz ki, get mütləq atanla görüş. Bu mənəvi hisslərdir ki, bunu ata özü körpü yaratmalı idi. Gör nə deyirəm. Məhəbbət xanım. Bir dənə siz danışırsınız qanun tərəfindən. Xanım isə danışır öz xeyri tərəfindən. Söhbət bundan gedir. Başa düşürsünüz. Yəni sabahları demir ki, mən baxmışam, getdim nə Amin nə Məhəbbət xanım nə digərləri bir şey eləmədi. Çünki burada əgər əlində bir kağız varsa ki, orada yazılıbsa ki, xanımdan alimenti alınsın. Gəl günü sabahları məşğul olaq. Bəlkə var belə bir şey. Mən elə bir işdə sonra da Qəşin xanımla danışacağım, hər şeyi izah eləyəcəm deyir. Yox, bəlkə deyirəm, bilmir, məhkəmə olmaq, uşaqlar sizdə qalanda. Bəlkə orada yazdırmışsınız alimət, bilmirsiniz bəlkə. İmavızda mən bütün analara demək istəyirəm. Baxın, ər-arvat boşananda uşaqları yə durmuyun, nəsiz. Baxın, əvvələri saxlayırsınız, sonra da peşmançılığını çəkirsiniz ki, mən böyütdüm, mən elədim. Axırda o uşaqlar inanın ki, böyüyəndən sonra yenə də o ananı seçir, yenə də o atanı seçir. Heç həmişə belə deyə, normal ana ata uşağı böyüdəndə belə qarantdır. Heç kəs qarant verə bilməz ki, 15-16 yaşından sonra bir də görsən o uşaq da ananın atanın üzünə durur. Ona görə də vaxtında lap belə nə yol olur olsun, o ana seçmişdisə, başa düşür, verərdiniz o uşaqları onun əlinə. Çünki siz ona şərait yaratdınız ki, uşaqları ver mənə, mən baxıram, sən get rahat işivi gör. Başa düşdünüz? Siz elə uşaqları verərdiniz, qoy elə oturardı, uşaqlarına baxardı, əziyyətini çəkərdi. Siz məhkəmə ilə uşaqları vermişsiniz anaya, uşağa da baxmışsınız. Bir müddət siz baxmışsınız, görmüşsünüz ki, hə, ucaya baxa bilmirsiniz, göndərmişsiniz ananın yanına. Sonra başladınız aliment ödəməyə. Aliment ödəyə bilməyə təzədən uşağı almışsınız, belə çıxır. Bu 15 il belə gedib də uzanıbdır. Nə ehtiyac var? İndi də sizin başqa yolunuz yoxdur. Xanım. İndi də sizin başqa yolunuz yoxdur. Məhkəmə ilə uşaqlar əgər anadadırsa, başa düşürsünüz, indi yenə də görürsünüz, təzdən barışıq olubdur, indi yenə də məhkəməyə verib ki, uşaqları alsın, sizə təzdən aliment kəstirsin. Başqa yolunuz yoxdur, ya aliment verməlisiniz, ya da bunu ata ilə ana özü həll eləsin. Onun o uşaq indi bu dəyərə saxlamağında alimentdir onun azarı. Onsuz da elədir. Uşaqlar da ananı, atanı seçir. Ən çoxun demək istəyirəm ki, sözü balına kəsirəm. Demək istəyirəm ki, o qızın işidir, o anasının işidir. Aydın, sabah sizə xəbərim olsun. Neçə yaşınız var sizin? Bir dəqiqə, neçə yaşınız var sizin? Bəli, bəli. Sizdən çox xahiş edirəm. Sizin yetəri qədər yaşınız var. Bu yaşa qədər onsuz da bu boyda streslər yaşayıb, o qadının uşaqlarını yeyə durmuşsunuz. Bundan sonra sizdən çox xahiş edirəm. Özünüzü boş-boş stresə salmayın. Oğlunuza bildirin, elə getsin o arvadla razılığa gəlsinlər. Özləri o uşaqların taleyilərini, gələcəklərini. Çünki sizə çox sağ ol deyən olmayacaq. Nə oğlunuz tərəfindən, nə gəlinlər, nə nəvələrinizdən.